Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve salat ve selam ala eşrefil enbiya'i vel murselin. Habibi ilahil alemin, tabibi kulubina ve şefi'i zunubina, Abil Kasim Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve alihi tayyibine tahirin ve le'netullahi ala e'daihim ecma'in. Allahümme kulli veliyyike Hüccet ibnil Hasan salavatuke aleyhi ve ala abaih fi hadihi sa'ati ve fi kulli sa'a veliyyen ve hafizan ve qaiden ve nasira ve delilen ve ayna hatta tuskinahu ardaka tav'a وَتُمَتِّيَهُ فِيهَا تَوِيلًا بِرَحْمَتِكَ يَا اَرْحَمَ الرَّاحِمِينَ. Merhametli ve rahimli Allah'ın adıyla bu cuma günün bütün mümin, muhlis, ehl-i beyt aşıklarına tebrik arz edirəm. O cümleden başta imam-ı zamanımız olmaqlıqla Hazreti Resul-i Ekrem sallallahu aleyhi ve aleyhi ve sellemin tevellüdünün yakınlaşmasın ve vehdet heftesinde hamınıza tebrik arz edirəm. Ne gusse felaket, ne de ki gam olacaqdır. İslam'a bütün yer küresi cem olacaktır. Zalimlerin, diktatorların ve zulümkarların, fasıkların bütün programlarının əksinə olarak Allah Tebarik ve Teala'nın vədəsi onun iradəsi təhəqqüq tapacaq və imam-ı zamanımız inşallah zuhur edəcək. Fəqət aşiqlər diqqətdə olsunlar, əhl-i beyt aşiqləri, imam-ı zaman yolunu gözləyənlər ki, şeytan və şeytanın qulbiçələri Yezidlər insanları İmam-ı Zamanın zuhurundan əvvəl azğınlıq yoluna çəkməsinlər, onları çaşdırmasınlar. Çünki İmam-ı Zamanın zuhurundan əvvəl insanlar zalimlərin əlindən əsir qalacaqlar. Və bugünkü zamanımız və dünyanın hər yerində müsəlman ya qeyri-müsəlman cəmiyyətlərin həm maddi nöqtəyi nəzərdən zülmün altında inildəməsi və həm də psixoloji və mənəvi böhran keçirib artıq vilayət-i fəqihi çıxmaq şərti ilə artıq heç bir hakimiyyətə etibar olunmaması və əksəriyyətin yalan planları üzə çıxır və bu da zuhurun əlamətlərinin ən mühümündən biridir ki, insanlar nicat tapmaq arzusundadırlar. Həm bu psixoloji vəziyyət, həm bu insanları qəfəsə salıb ağızlarına, belə deyək, möhür vurmaq, onları istənilən şəkildə idarə eləməkli, üsul idarəsinə keçməkli, zülüm, zülümkarlıq
İmam-ı zamanın zuhur əlamətlərindən biridir. Eyni halda müqavimət və mübarizə də bu zuhurun müqəddəməsində bir dəstə alim, vilayət, vilayət-i fəqih və müqavimətçi və mübarizəçilərin də əli ilə kulminasiya nöqtəsinə çatacaq. Bugün Elhamdülillahi Rabbil Aləmin, Əhl-i Beyt aşıqları, vilayət-i fəqihin qüdrət və hakimiyyətinin bərəkətindən artıq istər böyük şeytanlar, istər kiçik şeytanlar, istər onun nökərləri məntəqədə Əhl-i Beyt qüdrətin, Əhl-i Beyt aşıqlarının, vilayətin, vilayət-i fəqihin qüdrətin hiss eləyiblər və qaçmaqla məşğuldular. Hala bir iddə qulbeçələr ki, özlərin tanıya bilmirlər, gələlər vilayət-i fəqihin müqabilində bayraq qaldıralar, onlar bir, belə deyək, bir oyuncaq kimi atılıb ortalığa, o oyuncağın özünün bir daşı olar, o daş qutaranda oyuncaq da dayanacaq və artıq heç kəs ona heç diqqət eləməyəcək. Fəqət cavanlar, yeniyetmələr, Əhl-i Beyt aşıqları, müxlislər diqqətli olsunlar ki, İmam-ı zamanın qəlbin özlərindən incitməsinlər. Eşq ilə vilayət bayrağı altında, imamət bayrağı altında zülümlə mübarizə apara-apara bu zamanda İmam-ı zamanın yolunu inşallah gözləyəyün. İxlas surəsinin artıq üçüncü bəhsi, sonuncu bəhsindəyik və surənin əzəməti həqiqətən Quranın tovhid nöqtəyi nəzərindən ən mərkəzdə dayanan və ən mühüm hikmətlə dolu, dəqiq və cami bir surədir. Müşriklərin cavabını verir, çoxallahlıların cavabını verir, Allahı tanımayanların cavabını verir. Hər halda suala ehtiyac qalmır artıq bu ayədən sonra Allah Təbarik və Teala'nın təkliyi, yeganəliyi və onun heç bir şərikinin olmaması və bənzərinin olmaması haqqında. Növbəti ayələrdə qeyd olundu, tilavət olundu. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Allahu səməd. Ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kufuvan ahad. O Allah təbarik və təala ki heç bir şeyə möhtac deyil və bütün möhtaclılar ona müraciət edirlər. O heç vaxt o nə doğub, nə də doğulub və onun heç bir bənzəri və oxşarı yoxdur. İkinci, üçüncü, dördüncü ayələr İxlas surəsində, Tovhid surəsində Allah Təbarik və Teala'nın tovhid nöqtəyi nəzərindən digər sifətlərinə işarə edir. Səməd kəlməsi bu ayədə iki məni ilə zikr olunur təfsirlərdə.
Birinci, Semet kelimesi Arap dilinde o kese deyilir ki, hamı öz ihtiyacın ödemeyden ötürü ona müraciət edir. Təsəvvür edin, varlıq aləmi bütün vücudu ilə möhtacdır. Entümül füqara ilə Allah. Allah təbarək və təala buyurur, sizsiz, möhtacsız, fəqir yəni möhtac. Allah buyurur, siz, bəşər, qeyri-bəşər, bütün varlıq aləmi öz vücudun, o cümlədən insan öz nəfəsin almaqdan ötürü Allah təbarək və təalaya möhtacdır. Allah ona görə icazə verir, o nəfəs ala. Gərək bu dünyanın şəraiti ola ki, insan yaşaya, bəşər yaşaya və başqa varlıqlar vücudda qala. Bəs bu mənanın biri Səməd mənasının bütün ehtiyacların, bütün varlıq aləminin ona müraciət eləməsidir. İkinci məna, Səməd, yəni o varlıq ki, heç bir nöqtəyi nəzərdən heç bir ehtiyacı yoxdur. Kiməsə, nəyəsə ehtiyacı yoxdur. Özü mütləq ehtiyacsızdır. Təbii ki, bu da Allah təbarək və təaliyə fəqət aiddir ki, həm mütləq ehtiyacsızdır və həm də bütün ehtiyacların ehtiyacın yalnız və yalnız Allah təbarək və təala ödəyir və aradan aparır. Soruşuna olsa necə bəzilərin birbaşa, bəzilərin vasitə ilə yaratdığı vasitələrlə, qanunlarla, təbiət qanunu ilə, ruzilərlə, nə qədər varlıq aləmində yaradılış var. O, bu yaradılışların hamısı Allah təbarik və təalanın nəzərindədir, onun idarəçiliyindədir, müdiriyyətindədir, nizami, hüquq, həm mənəvi nöqtəyi nəzərdən, həm maddi nöqtəyi nəzərdən təbiət, varlıq, yer, günəş, ulduzlar, kainat, Allah təbarik və təalanın qüdrəti idarə edir bunları. Əlbəttə ki, belə bir Allah təbarək və təala ki, ehtiyacsızı və mütləq bütün ehtiyacları ödüyür, belə bir Allah təkdir, yecanədir. Nə oxşarı var, nə bənzəri var. Nə ondan bir şey doğulub ki, deyəsən, ondan bir şey vücuda gəlib doğulub, yaratmaq fərq eləyir. Yaratmaq, xəlq eləmək, bunlar hamısı Allah təbarik və təalanın qüdrətidir. Özümüz də Allahın yaradılış qüdrətinin məhsuluyuq. Amma Allahın vücudundan zatın gərək düşünəsən ki, gərək deyəsən, ondan bir şey doğulub, xeyr, belə bir varlıq deyil ki, ondan bir şey doğula. Nə də özü bir şeydən doğulmuyub ki, gələsən, bir şey təsəvvür eləyəsən, bir varlıq təsəvvür eləyəsən ki, Allah o varlıqdan doğula, vücuda gələ. Xeyr. Bəşər bəzən nəsil törədməklikdə bir-birinə məna verirlər və belə mənaları istər insandan bir şey doğulsun ya insan bir şeyin evladı olsun. Bu cür mənaları qəti şəkildə Allah təbarik və təaliyə nisbət vermək olmaz. Allahın valideynlərə ehtiyacı yoxdur, mütləq qüdrətdir, ehtiyacsızdır.
Həmçinin Allah təbarik və təaliyyə oxşar, bənzər heç bir vücud təsəvvür eləmək olmaz. Allah bütün kəmal və gözəl sifətlərin ən kamilliyindədir və mütləq ehtiyatsızdır, oxşarı və bənzəri yoxdur. Tövhid surəsi, İxlas surəsi bu vaxta qədər dediyimiz bu mənalar çərçivəsində və bu mənaları açmaqlıqla hələ çox hikmətlər ki, içərisində yatıb bizim vaxtımız yoxdur, onların üstündə çox dövr eləyək, bununla da bəyan olunur. Nəticə bundan ibarətdir ki, Allah təbarik və təalanın zatın, vücudun, onun xüsusiyyətinə insanda mərifət, insanın etiqadının əslin təşkil etməlidir. Ki, Allah yeganədir, təkdir, möhtac deyil, nə ondan bir şey doğulub, nə də özü bir şeydən doğulmayıb. Hər bir vücud Allah təbarik və təalanın qüdrətindəndir. Bizim etiqadımızla Allahın bu cür tanımaqlığımıza bağlıdır. Bütün etiqadlarımız, bütün o hərəkət və niyyətlərimizi Allahın nə cür tanımaqlığımızdan asılıdır. Allah təbarik və təala Quran-ı Kərimin müxtəlif ayələrində, surələrində özünün müxtəlif adlarına, gözəl sifətlərinə Əsmaül Hüsnadan söz açır. Və Tövhid surəsi bu babda, bu mövzuda bütün dinlər ki, bu vaxta qədər ilk insandan sonra Allah təbarik və təala tərəfindən göndərilib, istər Zəbir olsun, istər Tövrat olsun, istər İncil olsun, Tövhid Allahın yeganəliyi, təkliyi həmin məna ki, biz İxlas surəsində qeyd etdik, həmin mənada bəyan olunub. Hala indi Tövratı götürüblər, yahudilər dəyişdiriblər, onlara Allaha orada insan sifəti veriblər, nəuzubillah. O sonradan təhrif olunmuş mənalardır. İncili götürüblər, Allahı ata Allah, ana Allah, oğul Allah, belə-belə nəuzubillah mənalar bunlar sonradan gəlib. Və illa əsl Tovratda, əsl İncildə, əsl Zəburda və Quranda göründüyü kimi ki, Quran dəyişilməyi belə olduğu kimidir, bütün sifəti ilahi orada bu cür idi. Sonradan dəyişdiriblər. Tövhid bütün dinlərdə bu cür üsul kimi bəyan olunub. Bütün peyğəmbərlərin əqidəsi və şuarı Allahın vəhdaniyyətinə, onun yeganəliyinə, bütün bu nöqtəyi nəzərdən ki, biz qeyd olduq, ona işarədir və hər bir oxşarlıq, şərik Allahın zatında, Allahın sifətində, Allahın qüdrətində bunlar bütün şəriklər də nəf olunur və inkar olunur. Qüdrət yoxdur ki, Allahın qüdrətinin müqabilində dayanır. Allahın yeganəliyi və onun ehtiyatsızlığı bütün müşriklər ki, bütün bütpərəsizlər ki, bütün o inhirafa düşmüş dinlər ki var, bunların hamısının cavabını verir ki, siz niyə görə inəyə sitayiş edirsiniz, boş-boş, cəfəng-cəfəng, heç ağlın da qəbul eləmədiyi etiqadı qəbul edirsiniz. Gəlin Allahın etiqadına, Allah haqqında təbarik və təala, baxın, Qur'anı açın. Əsl yeganə tənha kitab olan Qur'ana baxın və Qur'anı da Əhl-i Beyt məktəbi ilə mütaliə edin. Əhl-i Beytin
Gözündən baxın. Onlardır Quranın tərcüməçiləri, onlardır Quranın izah eləyəni. Litübəyyinən nas. Ya Resulullah, biz sənə Quranı öyrətmişik, yollamışıq ki, sən və sənin əhl-i beytun insanlara, onların məktəbinin alimləri insanlara Quranı başa sala. Burada Allahın vahidliyinə, Allahın yecanəliyinə, Allahın təkliyinə tohid bizim usul iddində əsildir. Tohid insan əqidəsinin məbnasıdır. Sınav yerdə qalan o 5 usul iddindən elə hamısı tohiddir. Ədalət də qadir Allahın tohid sifətinə. Nübuvvət də peyğəmbərli də qadir Allahın tohid sifətinə. Yecanə Allah bütün peyğəmbərlər. İmamət də Allahın tohid sifətinə qadir. O yeganə, o tənha Allah ki, imam, peyğəmbərdən sonra imam təyin edir. O Allah, o yeganə, tohid Allah ki, qiyaməti də bərpa eləyəcək. Nə qaldı yerdə? Bəşər səadəti, əbədi səadətinə çatmaqdan ötürü bu hərəkətdə, bu yolda, kamal yolunda İslamın ilk şuarı və bayrağı La ilahe illallah. Allahdan başqa tohid və Allah təbarik və Teala'nın nə qədər imkan varsa etiqadında ona eşqdə, məhəbbətdə tohid əsildir, təklik əsildir. Və bütün vücudumuzu, bütün əqidəmizi, bütün ibadətlərimizi biz Allah təbarik və Teala'ya tohid üzərində qurmuşuq. Əgər təvəssül eləyirik, təbərrük eləyirik, bu da Allahın izni ilə layiq olduqları məqamdan təvəssül eləyirik, Peyğəmbərdən, Əhl-i Beytdən, hər daşa, hər yoldan keçənə biz təvəssül eləməliyik, təbərrük eləməliyik və bu da Allahın bizə olan bir nemətidir. Bəs yenə də surənin axırında Allah təbarik və Teala'nın Qur'an-ı Kerimdə məxsusən bugünkü cümə gününə aid olan ayəsin təzədən təkrarən tilavət edirik. İnnəl ərzə yərisuha ibadiyyəs salihun. Zalimlar, fasiqlər, diktatorlar Azərbaycanda və dünyanın başqa yerlərində elə bilirlər Əhl-i Beyt aşiqlərin salih alimləri, Hacı Sərdarları, Hacı Möhsünləri, Hacı Talihləri, Hacı Abgülləri və onun daxildə, xaricdə olan onun kimi aşiqləri, alimləri, möminləri zindanla qorxudacaqlar. Allah Təbarik və Teala'nın eşqində zindan nədir? Gedin Kərbəla səhrasını təzədən yenə mütaliə eləyin. Görün, bu aşiqləri və bu yolu, bu məktəbi siz və sizin ağalarınız ki, siz onlara nökərçilik eləyirsiniz, oyuncaq kimi onların əlində qalmışsınız. Görün, sizin ağalarınız nə cür qaçırlar Əhl-i Beyt aşiqlərinin müqabilində, vilayətin əsgərlərinin müqabilində. Görün, nə cür əsir düşürlər, nə cür qaçırlar, nə cür texnikalarında atıb qaçırlar ki, o texnikaların siz başına əl-üzü çəkirsiniz. Texniki ilə Əhl-i Beyt aşiqlərinə qalib gəlmək olmaz. Onlar eşq üzərində həm texnikaları var Əhl-i Beyt aşiqlərinin, vilayətin, həm də eşqləri var ki, Allah texnikasız da zalimları, fasiqləri və onların nökərləri məhv-nabud eləyər. Allahın tohid sifəti də mütləq qüdrətdədir və biz də bu mütləq qüdrətə arxain olub Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalamın yolunu gedməliyik. Allah təbarik və təalaya sonsuz şükürlər eləyirik ki, bizə kitab nazil edib və o kitabda Allah öz sifətlərin, öz xüsusiyyətlərin, qüdrətin bizə nazil edib, bizə başa salıb, Peyğəmbər göndərib bizə. Və o Peyğəmbəri bizim üçün mərhəmət, rəhmət qərar verib. Və Allah təbarik və təala bütün bu qüdrəti ilə insanı səadət və xoşbəxtliyə tərəf dəvət edir.
ve rahmetinen, merhametinen insanlara çömek edir, insanları azgınlıqdan saxlayır. Allahdır ki, elm ve mərifəti bəşərin üzünü açır. Əsl elm, mərifət Allahdandır. Allahdır ki, bizə müqəddəs kitabın təlim elətdirir. Peyğəmbərin vasitəsi ilə bu kitab gəlib ki, bəşəriyyətin həyat qanunu ola, nəinki konstitusiyası ola. Çörə yiyəndə də gərək Qurandan mütaliə edilə. Peyğəmbərdən, Əhl-i Beytdən soruşa. Oturanda, duranda, hələ onda qalmış gələn müsəlman cəmiyyətində belə bir eşqlə gələn kitabın rəhbərləri kim ola? Fasiqlər, şərabxorlar, qumarbazlar və gələlər bu müsəlman cəmiyyətin başına şeytanın da ağlına başına gəlməyən müsibətlər açalar. Cavanlarımızı nə günə qoyublar? Cavanlara nə yedizdirirlər məktəblərdə, qidalarda, dərmanların içərisində ehtiyatlı olsunlar cavanlarımız. Aşıqlar, ehtiyatlı olun. Bu insanların qeyrətin, dinin aradan aparıb onları başı dumanlı eləməklikdən ötürü bütün proqramları Azərbaycanda və əksər o Əhl-i Beyt yolundan hələ kənarda qalmış cəmiyyətlərdə icra eləyirlər o fasiq rəhbərlər, o şeytanlara qulluq eləyənlər. Diqqətli eləyin, nə yiyirsiniz, nə alırsınız, nə içirsiniz. Bunlar hamısı bu günləri şeytanların ixtiyarındadır. Çünki qəsbi olaraq rəhbəriyyəti, qanunvericiliyi ələ götürüblər. Və illə qanunvericiliyi Allahın qanunvericiliyidir. Hüquq və qanun, mənbəy qanun Allahın da ədalət, Allahın ədalətidir. Allahın dini, Allahın elmi insanlara səadət verir. İnsanlara nimət verir, insanları azğınlıqdan və irhafdan amanda saxlayır. Biz Qurana tərəf getməliyik və gecə gündüz çalışmalıyıq ki, ilahi, bu Qur'anın ayələrin nə cür tətbiq eləyək? İmam-ı zaman gələnə kimi nə cür yol açaq? Nə cür zalimlardan canımızı qutaraq? Nə cür alimlərimizi, fəqihlərimizi, müştehidlərimizi başa keçirdək? Nəinki onların müqabında qılınc qaldıraq və bizi dəyənə eləsinlər Kərbəladakı kimi dəyənə eləsinlər İmam Hüseyn ə.səlamın müqabilində. Bütün bunların hamısı Allaha eşq, məhəbbətlə, tohid əsasındadır. Bütün peyğəmbərlərin şuarı yeganə xaliq, yeganə hakim, bənzəri olmayan Allah təbarik və təalanın tohid səsin, la ilahə illallah şuarın veriblər. Ki, o Allah ki, ehtiyacsızdır. Hər şey ona ehtiyacıdır. Hamı bütün varlıq ondan qüdrət alır. Necə Fatihə surəsində biz namazı oxuyuruq. İlahi, İyyakən nə'budu və İyyakən nəstəin. Bu da tohiddir. İlahi, yalnız və yalnız sənə bəndəçilik eləyirəm. Sənə ibadət eləyirəm. Sənsən mənim qanunvericiliyimin kökü, konstitusiyamın kökü səndədir. Sənin kitabından olmalıdır. Baxmayaraq ki, zalimlar qəsb eləyiblər mənim vətənimi, elmi, obamı və səndən kömək istəyirəm. Bütün mənəvi, maddi sahələrdə. Ey o Allah ki, həkimsən, hikmətdir başdan ayağa. Bizi bu hərəkətdə, bu yolda, düzgün yolda qərar ver. Bizi zalimların əlində əsir sərgərdan qalmaqlıq şəraitin bizim zihnimizdən çıxar, bizim ağlımıza bərəkət ver. Çünki biz sənə tərəf qayıdacaq, gözümüzü yuman kimi sənin xüsusi bir mərhəmətin sayəsində olacaq. Ona görə də diqqətli eləmək olmaq lazımdır ki, Allah təbarik və təalanın əmirlərinin itaəti bizim bütün həyatımızın çərçivəsində, sahələrində olmalıdır. Bütün giriftarçılığımızı, bütün müsibətlərimizi ancaq Allahın Qur'anın, Peyğəmbərin, Əhl-i Beytin
Məktəbin əsasında həll eləyə bilərik. Tohid də bunu nişan verir ki, əgər insan tohidə arxalanıb, Allahın təkliyinə, yecanəliyinə, qudrətinə arxain olub, ona gözəl iman gətirsə və bu yolda əməli salih hərəkətdə olsa, müqavimətdə olsa, əməli salih yerinə yetirsə, Allah təbarəkə və təala insana bütün fəzilətindən verər. Və daimən insanın dilində gərək La ilahe illallah, Tohid kəlməsi, Tohid surəsi daimən gərək oxuyağın. Bu surənin üçün hədisdə var, üç dəfə Qulfallah və İxlas surəsinin oxumaqlıq, yəni bütün bir Quranın xətminə bərabərdir. Və Quranın içərisində görün nələr var. İnsan nə qədər Tohid Allahın yecanəliyində, Allahın vəhdaniyyətində, təkliyində nə qədər ixlasla hərəkətdə olsa, ona iman gətirsə, ona eşq bağlasa, o qədər də Allahın dərgahında salih bəndə olar və bu kamal yolunda, mərifət yolunda Allahın razılığını ələ gətirər, Allah da ona itaət eləyənlərdən razı olar və bu daimən əbədi həyata keçib, o əbədi həyatı da yaşayanda insan bunların hamısını dərk eləyəcək, biləcək. Fəqət heç bir qüdrəti Allahın qüdrətindən, yeganə Allahın qüdrətindən üstün tutmaq lazım deyil, qorxmaq lazım deyil bu horul-horul nərilləyən içi boş zalimlardan, Allahdan, Allahın əzəmətindən, Allahın qüdrətindən çəkinib ona iman gətmək lazımdır. Ona sığınmaq lazımdır. Tamahkarlar, şeytanlara, şeytanpərəstlərə, onların nökərlərinə tabi olmaq lazım deyil. Biz bütün həyatımızı, bütün vücudumuzu, gözümüzü, ağlımızı, qəlbimizi, həyatımızı, evlatlarımızı, dünyamızı və axirətimizi yalnız və yalnız bütün dünya və axirətdə, kainat aləmində mütləq qüdrət sahibi olan yeganə Allah təbarək və təaliyyə tərəf çevirməliyik və ondan kömək istəməliyik ki, bizim ağlımıza, ixlasımıza və canımıza həm bu dünyada, həm də axirətdə özü inayət eləsin və bizi bu məhzdə, bu bəhzdə mərifət əhli qərar versin. Bununla da Tohid surəsi, İxlas surəsinin bəhsi sona yetir inşallah gələn bəhslərimizdə digər surələrlə. Siz əzizlərin xidmətindəyik. Vəssalamu aleykum və rəhmətullah və bərəkat.